Bugün bütün sosyal şebekelerde her birinizin de izlediği bir görüntü vardı, bir video vardı. En çok da beni tağ eləyirlər ki, Xoşqədəm xanım, niyə səsinizi çıxartmırsınız, niyə bir söz demirsiniz? Ay, baxın, bəziləriniz tənqid eləyirsiniz Nərminin olayındakı kimi, sanki mən belə deyək, istəmirəm. Bəziləriniz kömək istəyirsiniz, amma əzizlərim, sizin heç də bildiyiniz kimi deyil bir çox şeylər, amma biləsiniz ki, mən onu gördüyüm anında araşdırmaya başlamışdım. Hansı saniyədə paylaşılmışdısa, həmən saniyədə artıq mənim bu video ilə bağlı məlumatım var idi. 90 yaşlı ananın öz gəlini və oğlu tərəfindən, baxın görün, hansı vəziyyətə salınır. Bu, dəhşətli bir səhnədir. Fərq etməz, 6 ay öncə, 7 ay öncə, 1 il öncə və ya bugün. Fərq etməz. İstər oğlu ona bu vəziyyətə, oğlu onu bu vəziyyətə salsın, istər yad bu vəziyyətə salsın. Sonuçda yaşlı bir insana qarşı, yəni, nə bilim valla, heç bir nə insanlığa, nə qanuna, heç nəyə sığmayan bir hərəkətdir. Ey insanlar! Ey, nə bilim, mal, mülk, mənfaat üçün özünü bütün naqisliklərin ortasında salmağı bacaran bəzi insanlar. Bilin ki, bir gün siz də elə qocalacaqsınız. Ay gəlin, ay oğul, bir gün o ananın yerində sən olacaqsan. Həyat bumerangdır. Yaşatdığını yaşamadan bu dünyadan kimsə köçməyibdir. Köçməyibdir, köçməyibdir və köçməyəcəkdir. Kimə nə inəyirsən qarşına çıxacaqdır. Quyu qazacaqsan, qazdığın quyuya düşəcəksən. Vuracaqsan, vurulacaqsan. Nə deyim, məni tağ eləyirsiniz, nə deyim? Gedib tutun, o səlahiyyətim var. Və ya kim gəldi mənə şikayət etdi? Nənə gəldi mənə şikayət etdi müzakirə eləməli. Amma sizə göstərirəm, baxın və mövqeyim də budur. Ar olsun, ar olsun, ar olsun. Özündən böyüyə, atasına, anasına yaxşı baxmayan, onu küçələrə salan, qocalar evinə atan, döyən, vuran oğula da, qıza da ar olsun. Bu qədər. Bu da mənim mövqeyim, çox istəyirdiniz.